Az derim olmaz. Özünü başkasından üstün bilmək olmaz. Hemen bu üstünlüğü getirir, təəssübə çatdırır. Ve ona göre Peygamber ve Ali Peygamberin bir az bir kismi vardı ki menfaata göre. Əksər kism mani olurdu buna göre. Bak şimdi necə olur? Hazreti Ali Aleyhisselam xəlifə olur. Necə olur? Hazreti Xanım Zəhra dünya xanımlarının xanımı olur. İndi də bununla bacarmırlar. Görürlər bu hədisləri bilirsiniz ki, hədislər mükəmməl. Müslümanların nəql elədiyi hədislər var ki, Kəmulə minər ricali kəsir və amma minən nisa illa arba. Kişilərdən kamala çatan çox olub, amma qadınlardan yalnız və yalnız 4 nəfər. Kimlərdir? Peyğəmbər sallallahu başladı saymağa. Asiya xanımdır, Xədicə xanımdır, Həzrəti Məryəmdir və qızım Fatimə. Bunlar kamala və bəzi hədislərdə bunu deyəndən sonra davamı da var. Deyir, Fatimə seyyidətü nisail aləmin minəl əvvəlin əvvəl axirin. Ama xanım Zəhra bütün dünya xanımlarının xanımıdır. Birincidən, yəni Həvva nənədən tutmuş, axırıncı indi kim olacaq bilmirik qiyamətə qədər. Bütün xanımların xanımıdır xanım Fatimə Zəhra. Bu hədis özdə bidəndir, ikidir, üçdür, bir kitab, iki kitab, yox. Yüzlərlə məstər nəql eləyir. Yaxşı. Bəzi alimlər fikirləşirlər ki, belə olsa yox, bu düz gəlmir. Bir dən bir şey düzəldək. Bu hədisə əlavə eləyiblər. Əlavə eləyiblər. Bu dörd xanımı deyəndən sonra və adını çəkməyəcəm. Güya Peyğəmbər deyir də, mənim bir xanımın digər xanımlardan üstünlüyü sərid xorayı var ərəblərdə. Sərid, sərid nədir? O bizim bozbaşa oxşayır məsələn də. Əti dadı və suya qaynadırlar. Hə. Deyir, mənim bir dən xanımım var, onun fəziləti digər qadınlardan üstünlüyü bozbaşın başqa xoraylardan üstünlüyü kimidir. Yəni, buna qədər başqa xoraylardan üstündür, bu. Bunu da buna əlavə edirlər. Siz uyğun gəlir, siz an verirəm Allaha. Sözdən zərrə qədər zövqü olan insan, sözdən, hələ məna demirəm, söz. Bax, mən cümlə deyirəm, qadınlardan 4 nəfər kamala çatıb. Xanım Xədicə, Asiya xanım, xanım Xədicə, Həzrəti Məryəm, qızım Fatimə. Qutardı, 4 qutarmadı. Hə, bir xanım da, bunun da bozbaşıdır. Nədir bu, nədir? Yazırlar bunu, yazırlar, danışırlar, minbərlərdə danışırlar. Ona görə mən bayaq dedim, dedim, məsələn, biz bəzən o tarixdən hadisələr deyəndə gülürük. Amma indi bu zamanda da bəzi, əksər insanlar elə bu düşüncələrdədir. Ona görə, əzizlərim, məqsəd nə olub bunların, məqsəd nədir? Məqsəd təəssübkeşlik. Başqa nə ola bilər ki? Xanım Fatimə Zəhra sallallahu əleyhə gözəllik məcmuəsidir, ismət. Məsum, pak. Ona nə səbəb ola bilər ki, başqa? Ancaq təəssübkeşlikdən başqa bir şeydir.